Bura hər birimizin yaxşı tanıdığı məşhur Məhsul stadionudur. Stadion sentyabr ayının 10-undan Yasamal rayonu icra hakimiyyətinin qərarı ilə təmirə bağlanıb. Təmirlə bağlı verilmiş qərardan bir ay yarım ötsə də, ortada heç bir nəticə yoxdur. Ərazidə heç bir təmir tikinti iş aparılmır. Belə çıxır ki, Yasamal rayonu icra hakimiyyətinin stadionun təmir olunması ilə bağlı verdiyi qərarın altında başqa məqsəd dayanır. Məhsul stadionu məşhurlaşdıran hər il müxalif siyasi partiyaların burada təşkil etdikləri izdihamlı mitinglər olub. Stadionda sökülən yerlər isə məhz müxalifət liderlərinin şüarlar səsləndirdiyi tribunadır. Bu tənha görsənən darvaza isə bir zamanlar haqqını istəyən insan izdihamını qarşılayırdı. Divarda yazılan velosiped qadağasına sentyabrın 10-undan daha bir qadağa əlavə olundu. Müxalifətin stadiona girişi qadağandı. Uzun illər mitinglərin keçirildiyi bu stadion indi yarı sökülmüş vəziyyətdədir. Nə söküntü işləri davam edir, nə də müxalifətə bu ərazidə miting keçirməyə Bakı meriyası tərəfindən razılıq verilir. Əraziyə təmir işləri üçün gətirilmiş texnikanın özü belə yararsız haldadır. Ərazidə çəkiliş apararkən bizə yaxınlaşan bu kişi isə stadionun mühafizəçisidir. Mühafizəçi Cavanşir Ağabalıyev deyir ki, stadionun təmiri ilə bağlı qərar çoxdan verilsə də, söküntü işləri təzə aparılıb. Maddi vəsait olmadığı üçün bütün işlər dayandırılıb. Yasamalı rayon icra hakimiyyəti nə zaman pul ayırarsa, o vaxtda təmir işləri aparılacaq. Buranın söküntü işlərinin aparılmasını bu aksiyalara bir aidiyyəti var sizcə? Vallahi biz bilin verin Allah xeyir. Onu deyən məsələ yox, mən deyənlərəm. Nə məni nə mən yox ola bilmirəm. Mən də söz vermirəm. İndi iş gedirmi? Yox, hələ ki yox. Kimsən sən burada? Axıran. Axıransan burada. Ha burada nə vaxtdan təmir işləri başlayıb? Söküntü işləri nə vaxtdan başlayıb? 1-2 həftə. Çoxdan sökülüb amma 1-2 həftə deyil, çoxdan. Yox. 2 həftə. Sökülmə kəftədir. Amma traktorların təkərləri belə borçluyur, iş getmir burada. Yox. Niyə? Hələ ki pul bıraxmayıb ona ya. Hara pul bıraxmayıb? Hələ ki yuxarı pul bıraxmayıb. Bəs kim söküntüsünə başlayıb? İcra. İcra başlayıb. Haranın icrası? Yaxınlı. Burada layihə, çəkiyor, nəsə varmı? Çəkiyor, apardı, götürür. Layihə, hamısı gəlmiş, dobra gəldi, götürür. Bəs təmir işləri nə vaxtdan başlanacaq? Bilinmirəm. Milli Şura noyabrın 2-sindən növbəti mitingini keçirməyi planlaşdırır. Bakı Şəhər İcra Hakimiyyəti Milli Şuraya miting keçirməsi üçün Qaradağ rayonundakı stadionu uyğun görsə də, Milli Şura bu qərarla razılaşmır. Gültəkin Hacıbəli deyir ki, Bakı meriyası ya bizə yenidən məhsul stadionu verəcək, ya da biz 28 may metrosu ərazisindəki meydanda icazəsiz aksiya keçirəcəyik. Belə olduğu təqdirdə bu gördüyünüz kadrlar yenidən təkrarlanacaq. Aç at! Aç at! Aç at! Şəhid balası! Atam ermənilər Bəlkə bu kadrların yenidən təkrarlanmaması üçün Bakı meriyası məhsul stadionu bir neçə saatlıq miting iştirakçılarına versə daha yaxşı olar. Stadionda sökülmüş tribunanı yenidən qurmaq isə icra hakimiyyəti üçün ciddi bir problem deyil. Hə, gəl bura görüm, hə. Oy, adını, şadanı. Gəl bura!
Qaldı. Qaldı. Sağ ol. Gəlirsə atmam ya. Ay qardaş. At. Ay qardaş. At. Linebet, dünya üzrə ən yaxşı idman məcunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosiped yarışlarından qaydasız döyüşlərə, futboldan xokkeyə kimi özünə idman həqiqi bilgisi sayırsansa, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linkə tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100% bonus əldə edir.